Sonda Azərbaycan elmi və mədəniyyəti üçün önəmli bir xəbəri diqqətinizə çatdırırıq. Bakı Dövlət Universitetində görkəmli akademik, şərqşünas alim Vasim Məmmədəliyevin 70 illik yubileyi təntənəli şəkildə qeyd olunub. Mərasimdə onun keçdiyi ömür yoluna və elmi yaradıcılığına ətraflı nəzər salınıb. Bakı Dövlət Universitetində görkəmli elm xadimi, şərqşünas alim, Milli Elmlər Akademiyasının hərbi üzvü Professor Vasim Məmmədəliyevin 70 illik yubileyinə həsr edilmiş tədbir keçirilib. Tədbirdə çıxış edən dövlət və elm xadimləri Vasim Məmmədəliyevin Azərbaycan elminə qazandırdığı nailiyyətlərdən söz açıblar. Onun Azərbaycan elmi, mədəniyyəti üçün nə qədər gərəkli şəxsiyyət olduğu dilə gətirilib. Vasim müəllim üstünlüyü belədir ki, Ərəb dünyasının bütün şivələrini, yəni Tunislə Misiri, Suriyə ilə Misiri və s. müqayisə edərək hərəsinin öz ləhcədə elmi düşüncəsinin formalaşdırılmasında və tarixi əlaqələr, bunların tarixi əlaqələri haqqında böyük düşüncələr ortaya qoyulur. Digər tərəfdən Vasim müəllim böyük ziyalıdır, böyük tədris, təlim təşkilatçısıdır. Hamısından da əsas mən hesab edirəm ki, böyük ziyalı və xeyirxah insandır, gözəl insandır. Vasim müəllimlə insanlar görüşərkən özündə bir rahatlıq tapır. Vasim Məmmədəliyevi və böyük dostumuzu Vasim müəllimi ürəkdən təbrik edirəm. O, bizim Azərbaycanın bütün tarixlər boyu yetişdirmiş olduğu ən böyük alimlərdən biridir. Və məhz bizim alimimizdir. Azərbaycan mühitində yetişmiş, Azərbaycan elmi mühitini dünyada tanıdan bir böyük mütəfəkkirdir. Şərqşünaslıq fakültəsinin dekanı İlxan Əzizov çıxışında Vasim Məmmədəliyevin həyatı və yaradıcılığı haqqında danışaraq, onun prezident təqaüdünə şöhrət və şərəf ordenlərinə layiq görüldüyünü, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü seçildiyini vurğulayıb. Sonra çıxış edən Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadə Vasim Məmmədəliyevi Allahın bizə verdiyi böyük nemət adlandırıb. O, akademikin fəaliyyətini yüksək qiymətləndirərək onun yubileyi ilə bağlı Qafqaz Müsəlmanları İdarəsində xüsusi konferans keçiriləcəyini diqqətə çatdırıb. Təhsil naziri Misir Mərdanov isə çıxışında akademiklə 40 ilə yaxın səmimi münasibətdə olduğunu deyib və onun xarakterindəki bir çox müsbət keyfiyyətləri iştirakçıların diqqətinə çatdırıb. Qeyd edək ki, Vasim Məmmədəliyev İraq Elmlər Akademiyasının İslam Təşkilatı Konfransı nəzdində İslam Hüququ Akademiyasının Suriya Quran Elmləri və Ərəb Filologiyası Akademiyasının üzvüdür. Onun bugünə kimi dünyanın müxtəlif ölkələrində 300-dən çox elmi əsəri və 20 kitabı çap edilib.